Değerli izləyicilərimiz, ev sahibinin inanın Allaha bir gün, 2 gün belə gözləməyə vaxtı yoxdur ki, əşyaları daşısın, maşın çağırsın, harasa yerləşdirsin. Evdəki bütün bahalı əşyalarla birlikdə 2 mərtəbə, 4 otaq, qoşa kubik, mərtəbə arası monolit olan illərin evi satılır dəyərli izləyicilərimiz. Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında kondisioneri, kombisi, radiatorları, pərdəsi, divanı, stulu, televizor atdığı hər şey qalır hörmətli izləyicilər. Nə görürsüz qalır, nə görürsüz qalır və şəraitli evdir konkret olaraq. Bu xaladenliklə o xaladenlik gedəcək. Onlar da market üçündür. Biri dondurmadır, biri də baxın bu soksat yığırlar belə. Ondan, yəni evə aidiyyatı olmayandır. Hər mərtəbənin hamam sanuzeli. İkisi də tam təchizat, aksesuarlar qaydasında. Baxın evin soyuducusu. Bu nədir? Nəsə də tovka deyirlər, nə deyirlər, hamısı qəşəng yığılıb, qaz peçi, aspiratoru, hamısı qaydasında. Qaz, su, işıq konkret olaraq qaydasında. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi. Paltaryona baxın, çiçək kimidir. Təp təzədir, hörmətli izləyicilərimiz. Evin də torpağında kupçası var. Radiatorlar qaydasında, pəncərələrdə raşotkaları. Dəyərli izləyicilərimiz, 108.000 manata, Masazır qəsəbəsində, hündür ərazidə, nəmişliyi falan yoxdur. 4 otaq. 108.000 manata, bütün əşyalarla, 2 hamam sanuzeli olan, baxın ikisi də tam təchizatlı, çox maraqlı bir otaq var burada, indi onu da sizə göstərəcəm. Burada yataq otağı, yataq dəsti qaydasında, pərdələri qaydasında, radiatorlar qaydasında. Bura, nə deyirlər ona? Geyim keçim otağı, ütü otağı, nəsə deyirlər yadından çıxdı, oğlan dedi yadından çıxdı, radiatorları hamısı qaydasında. Çox qəşəng, bərbərxana da elə bil bura. Yəni, bura xərc qoyulub, hörmətli izləyicilərimiz. Amma hal-hazırda ev sahibi çox xərci də istəmir. Köçür, təcili olaraq satmalıdır evi. Deməli, eyvanı, burada da radiatorları, pəncərlər, şəbəkə pəncərlər. İndi həyətyan sahəsində sizə göstərəcəm. Dəyərli izləyicilərimiz, həyətimizi heç bir qonşu görmür. Kondisioneri görürsünüz. Pəncərədə raşotkaları, qəşəng həyətyan sahəsi var. Ehtiyac süsəni, kürsülüdür. Orada kombimiz, eyvanımız 108.000 manat gətirirsiniz. Bu evi veririk sizə. Endirim də olacaq. Sağ olun, salamat qalın.